Türk Dövlətləri Təşkilatının turizm nazirləri bir araya gəlib. 2022-ci il üçün Türk dünyasının turizm paytaxtı seçilən Şamaxıda 7-ci turizm konferansı baş tutub. Türk Dövlətləri Təşkilatının turizm nazirlərinin 7-ci konferansı Şamaxıda keçirilir. Konferansa bir çox məsələlər müzakirə olunacaq. Onlardan ən önəmlisi isə 2023-cü ildə Şamaxının Türk Dövlətlərinin turizm paytaxtı olmasıdır. Konferansı açıq elan edən Dövlət Turizm Agentliyinin sədri Fuad Naxıyev Türk dövlətlərinin bu platformda görüşünün önəmindən danışıb. Tədbirdə müasir İpək yolu turizm marşrutu kimi müştərək turizm məhsullarının yaradılması istiqamətində işlərin intensivləşdirilməsinin vacibliyi vurğulanıb. Konferansda həmçinin azad edilən torpaqların böyük turizm potensialına malik olduğu, bu ərazilərdə Azərbaycan hökuməti tərəfindən geniş miqyaslı quruculuq işlərinin aparıldığı, tezliklə Qarabağın regional turizm destinasiyasına çevriləcəyi və həmin ərazilərin bərpa olunması dövründə üzv ölkələrlə fəal qarşılıqlı əlaqələrin önəmi diqqətə çatdırılıb. Bildirilib ki, Türk dünyası turizm paytaxtı təşəbbüsü ilə bağlı qaydaların təsdiq edilməsi və Türk Dövlətləri Təşkilatının turizm üzrə yol xəritəsi sənədinin qəbul edilməsi nəzərdə tutulub. Tədbirdə çıxış edən təşkilatın baş katibi Bağdad Amreyev, Şamaxı şəhərinin bu il üçün Türk dünyasının turizm paytaxtı seçilməsi münasibətilə təbrik edib, bu təşəbbüsün davam etdirilməsinin münasibətlərə töhfə verəcəyini diqqətə çatdırıb. Toplantı çərçivəsində əsas müzakirə edilən məsələlər birgə fəaliyyətdir. Postpandemiya dövrünə biz qədəm qoymuşuq, bilirsiniz. Bunda da bütün ölkələr çalışırlar ki, rəqabət qabiliyyətli yeni məhsullar ortaya qoysunlar. Biz belə bir marşrutların qurulması üzərində işləyirik, məhsulların yaradılması üzərində işləyirik. Bundan əlavə, əlbəttə ki, Türk dövlətlərinin turizm paytaxtı seçilmə məsələsini biz bugün müzakirə edirik ki, biz düşünürük ki, Şamaxı Türk dövlətlərinin turizm paytaxtı seçiləcək 2022-ci il üçün. Qeyd edək ki, tədbirdə ölkələr arasında turizm üzrə müxtəlif sahələrdə, o cümlədən qış turizmi üzrə əməkdaşlıq, müştərək turizm məhsullarının yaradılması istiqamətində əməkdaşlıq kimi məsələlər müzakirə olunub. İştirakinizə görə təşəkkür edirəm.